Sizi qınamıram, ay Xocalılar. Sizi qınamıram, ay Laçınlılar. Sizi qınamıram, ay Şuşalılar. Sizin başınızda duman oynadı, sizin başınızda şimşək oynadı. Millətin dağ boyda fəlakətinə oynayan oynadı, yaman oynadı. Mən qurban görmüşdüm qoşdan, quzudan. Mən qurban görmüşdüm qoyun qurbanı. Bir belə milləti, bir belə xalqı gör kimlər eylədi oyun qurbanı. Ay Laçın, yaralı canına qurban. Ay Şuşa, ağlama, boyuna qurban. Namussuz olanın nə vecinədir? Harda namus gedir, harda ar gedir? Biz hələ tapamırıq oyunçuları. Ortada şıdırğı bir qumar gedir. Vaxtında yumasaq günahımızı, görü çatlayacaq pir babaların. Sultan bəy Laçından baş qaldıracaq, Pənah xan Şuşanın qalası boyda bizim başımıza yağdırmaq üçün qaya uçuracaq, daş qaldıracaq. Yerin ağırlığı göyün ləngəri sıxıb xıncım xıncım əzəcək bizi. Çox əllər tutacaq çox yaxalardan, ruhlar addım addım gəzəcək bizi. Ruhlar deməyəcək günah kimdədir, hakimdə, hakimdə, ya şairdədir. Ruhlar deyəcək ki, düşünəcək ki, dünyanın düz vaxtı bu yer üzündə Xocalı adlanan qırğın olubsa, bir eli qırıbsa oğul uşaqlı qıranlar özünə vurğun olubsa, cavanlar yollarda pələsəng olub, qocalar çöllərdə yorğun olubsa, tək bircə nəfərin bu xalq içində İsməti, namusu ləkələnibsə, bir vətən övladı, bir vətən qızı düşmənlər əlində təklənib isə, məğrur bir dədəni kimsəsiz görüb bir gada üstünə çəkələnibsə, demək bu vətənin vətəndaşları yersiz üstündə yaraq gəzdirə, artıqdır başında papaq gəzdirə. Allah, Allah görünməmiş möcüzə göstər, qaldır bir anlığa xanı məzardan, diri ilə ölünü üzrə göstər, qurtarsın yatanın canı məzardan. İxtiyar vaxtında, qoca yaşında, qəlyan damağında, papaq başında, qoy görsün Şuşası nə günə düşüb, ellər tamaşası nə günə düşüb. Xocalı dağıldı, istintak gedir. Şuşa bir nağıldı, istintak gedir. İgidlər oylağı Laçın dağları qanında boğuldu, istintak gedir. Təyyarə alışdı göyün üzündə. Oğullar kül oldu, istintak gedir. Hər şey sirrə döndü pambıq içində, hər şey müşkül oldu, istintak gedir. Bəsdirin, bəsdirin, bəsdirin daha. Bəsdir, az danışın ağ yalanları, yığmayın dağ üstündə dağ yalanları. Gözü yaxşı görür xalqın, millətin, torpaq sata sata dikəlirsiniz. Qarabağ bir yağlı tikəyə dönüb, torpaq yeyə kökəlirsiniz. Biraz xatırlayın Allahınızı, biraz cılovluyun tamahınızı, torpaqla bu qədər sərt alver olmaz. Elə bu ağınla, elə bu başla, o boyda Təbrizi bada vermişik. Keçi qiymətinə, su qiymətinə, Dərbəndi götürüb yada vermişik. Gözünü yumanda Göyçə mahalı, gözünü açanda Zəngəzur gedir. Ağbaba talanıb, çəmbərək yanıb, qafanımız gedib, mehrimiz gedib, Nəcəfin belində qaynar samavar, sənətimiz gedib, sehrimiz gedib. Məni bağışlasın Xətai babam. Yandıran özgələr yanan biz olduq. Vətən deyə-deyə vətənsizləşib, qeyrət deyə-deyə qeyrətsiz olduq. Qarabağ davası çıxıb ortadan, nə torpaq, nə millət davası gedir. Meydanda pul rüşvət davası gedir. Meydanda şan şöhrət davası gedir. Kim kimi aldatdı, kim kimi satdı. Badala xəyanət davası gedir. Bəlkə meyitləri bu yer üzündə, yerin üstü deyil, yerin altıyıq. Vətən nə, millət nə, başa düşməyən gərəksiz,
qurca boş qaraltıyıq. Məni bağışlasın Xətay babam. Yandıran özgələr yanan biz olduq. Vətən deyə-deyə vətənsizləşib. Qeyrət deyə-deyə qeyrətsiz olduq. Babalarımız mərd olub. Biri qaçaq olub mərd olub. Biri qoçaq olub mərd olub. Bəs bu namərdlər hardan çıxıb? Bax bu mənə dərd.